Pivə ürəkdə xəstəlik yaradır. Köpüyündə olan kobalt damarlar üçün çox zərərlidir. Pivənin orqanizmdə təsiri haqqında Səhiyyə televiziyasında kardioloq validə Ağayeva danışıb. Pivə belə deyirlər ki, bu qadın üçün uyğun olan bir içkidir. Çünki pivənin tərkibində elə bir maddələr var ki, qadın cinsiyyət hormonu estrogeni qaldırır və ona görə qadına o qədər də ziyan eləmir. Amma kişi xeylaqlarına əlbəttə ki, kişi pasiyentlərimizə pis təsir eləyir. Çünki onlarda estrogen nə qədər az, yəni müəyyən miqdarda olmalıdır. Çox onun artıq ifrazı ziyan olur onlara və ona görə pivə də əgər içilsə, müəyyən miqdarda ziyan eləməz. Amma çox miqdarda içilsə, əlbəttə ki, xüsusilə kişi pasiyentlərimizə ziyan göstərir. Tərkibində olan o dediyiniz maddələr, ürək, əgər problemlər varsa, ürəyin, yəni onsuz da əgər problem varsa, ürəkdə damar daralması varsa, ürək çatmamazlığı varsa, bu dediyiniz maddələr pis təsir eləyə bilər. Amma sağlam adam müəyyən miqdarda o içkidən istifadə eləsə, çox bir problemi olmayacaq. Pivəni çox içənlərdə ürək divarı qalınlaşır, ürək içəridən genişlənir. Buna öküz ürəyi sindromu deyilir. Öküz ürəyi sindromu bu ən çox tip dilində kardiomiopatiya deməkdir. Bu zaman ürəyin ölçüləri böyüyür. Kameralar böyüyür və ürəyin yığılma faizi aşağı düşür, yığılma funksiyası aşağı düşür. Bu, ürək çatmamazlığı kimi özünü göstərir, xroniki ürək çatmamazlığı. Xəstə ondan həyatını itirə də bilər. Mütəxəssislər həmçinin bildirir ki, araqla müqayisədə bu içkidə spirt az olsa da, köpüklü tərkib ürək və qaraciyəri praktiki olaraq məhv edir, infarkt və siroza səbəb olur, sonda ölümlə nəticələnə bilir. Pivə kalorili olduğu üçün çox içmək qarnı böyüdür, qaraciyəri piyləndirir, çəkini artırır, üzü qızardır, kişilərdə isə qadın bədəni formalaşır. Pivə içənlərdə varikoz damar problemi və yüksək təzyiq də müşahidə olunur.